Teşekkür ederim. Çok sağ olun. İndi çıxış üçün sözü fəlsəfə elmlərinin namizədi Elşən Mustafaoğlu'ya vermək istəyirəm. Buyurun Elşən müəllim. Bu aktual mövzuda tədbiri təşkilatçılarına və daha öncədən çıxış edən bütün natiqlərə çox mühüm məsələlərə toxundular və əlbəttə ki, bu mövzuda fikir pluralizmi labüddür, təbiidir. Hər kəsin eyni fikri olsaydı, heç belə bir tədbirin keçirilməsinə ehtiyac da olmazdı. Ona görə də bunu normal qəbul etmək lazımdır. Və Mübariz müəllim gözəl bir söz dedi ki, bəzi bizim vətəndaşlarımız ümumiyyətlə milli ideologiyanın absurd bir şey olduğunu iddia edirlər, söyləyirlər, lazımlı saymırlar. Amma mən deyərdim ki, əslində o fikrin özü də bir ideologiyadır. Yəni, məsələn, dövlətdə ideologiya olmamalılığının özü də bir ideologiyadır əslində. Və onların da irəli sürdüyü bir ideologiyanın tərəfdarı olanlar kimi eyni dərəcədə bir alternativ variant kimi baxılmalıdır. Burada gözəl bir məsələyə toxunuldu, Azərbaycançılıq məsələsi. İstənilən ideoloji istiqamətə yönələn vətəndaşlar, qruplar, siyasi təşkilatlar, ictimai təşkilatlar, dini qruplaşmalar və s. və ilaxır. Əgər bunların məqsədi doğrudan da yaşadıkları dövlətin, içində olduqları millətin rifahına, xoşgüzaranına, saadətinə, xoşbəxtliyinə xidmət eləməkdirsə, bu normal qəbul olunar və bir o yaşadıkları dövlətin, yaşadıkları millətin çətiri altında bunların fəaliyyəti, əgər dediyimiz kimi o toplumun, o dövlətin inkişafına yönəlibsə, burada heç bir təhlükə yoxdur. Amma əgər onların irəli sürdüyü konsepsiyalar gətirib təfriqəçiliyə çıxardırsa, istər milli adnan, etnik adnan, istər dini adnan, istər siyasi adnan, istər region və s. və ilaxır, gətirib buna çıxardır ki, vətəndaşlarda bir-birinə nifaq yaranır, düşmənçilik, ədavət yaranır, onlar arasında çaxnaşma düşür və s. düşür. Bu, istənilən dövlət üçün təhlükədir, hətta milli təhlükədir və bu əl-ələ verib belə hallarla mübarizə aparmaq lazımdır. Amma yox, əgər istənilən bir ideya vətənin, millətin inkişafına yönəlibsə, özdəki vətən dedikdə, dövlət dedikdə, burada yaşayan vətəndaşların hamısını bu çətir altında birləşdirmək lazımdır. Dinindən, konfessiyasından, irqindən, etnik mənsubiyyətindən, dilindən, sosial mənşəyindən, cinsindən asılı olmayaraq, hər bir Azərbaycanda yaşayan vətəndaşların rifahı göz önünə alınmalıdır. Bunu həm milli mənəvi dəyərlərin inkişafı dedikdə, həm mənəviyyat nöqteyi nəzərindən, din baxımından, din məsələlərinə aid eləmək olar. Məsələn, Azərbaycan toplumunun böyük əksəriyyətini müsəlmanlar, Azərbaycan müsəlman dövlətidir, müsəlmanların əksəriyyət təşkil etdiyi bir dövlətdir. İslam ənənələrinin inkişafı labüddür, amma bununla yanaşı burada yaşayırlar yahudilər, burada yaşayırlar xristiyanlar və s. Onların da öz dini ənənələrinin inkişafı normal qəbul olunmalıdır. Və hətta dövlət tərəfindən o dediyimiz o milli ideologiya məsələsi ortaya qoyulduqda bunlar dəstəklənməlidir, onlara da xoş münasibət, normal münasibət və müxtəlif dinlərə mənsub olan insanlar arasında xoş münasibətin, tolerantlıq, yəni dözümlüyün və s. dəstəklənməsi. Millət məsələsində də həmçinindir. Azərbaycanda indi burada fikir səsləndir ki, türklərin öz milli varlığını qəbul etməsi, inkişaf və s. Amma burada türklərdən başqa da millətlər yaşayır. Onlara da həmçinin normal şərait yaradılmalıdır. Onlar da öz milli mədəniyyətlərinin inkişafı üçün. Yəni bunların hamısı əgər parçalanmağa, əgər bunlar deməli separatizmə, əgər bunlar gətirib dövlətə arxadan bir xəncər vurmağa yönəlməyibsə, Azərbaycan dövləti çərçivəsində, Azərbaycan milləti çərçivəsində, Azərbaycançılıq çərçivəsində insanların öz milli mənəvi dəyərlərini inkişaf elətdirməsinə yönəlibsə, bunların hamısına qucaq açmaq lazımdır, dəstəkləmək lazımdır və buna normal münasibət bəsləmək lazımdır. Və Azərbaycançılıq da dedikdə, bir konkret olaraq bugün bizim Azərbaycan Respublikamız var, bu dövlətdə yaşayan vətəndaşlar var. O vətəndaşların hər biri bura daxil olmalıdır. Yəni, bu ideologiyanın həmən o çətiri altında bunların hər biri görünməlidir. Kimlərsə buradan təcrid olmazsa, bu artıq milli ideologiya olmaz. Bu, konkret olaraq bu dövlətçilik çərçivəsində olan söhbətlərdir. Burada bir məsələ də səsləndi, ermənilər misal gətirdi. Mənim, yəni, subyektiv fikrimdir. Zənnimcə,
ermənilərin o ideologiyasından söhbət etdim. Ermənilərin ideologiyası 150 il bundan qabaq o qurulmuş, zaman-zaman püxtələşmiş, gətirib bugünə çatdırılmış o ideologiya əslində kənardan təhlil olunduqda heç də uğurlu bir ideologiya kimi də görünmür. Yəni onların qurduqları həmən o ideologiya onları gətirib zəlil vəziyyətə çatdırıb ki, bugün özləri də belə bir duruma düşüblər ki, inandıqları və əqidə bəslədikləri həmən ideyalar gerçəkliklərlə uyğun deyil. Yəni xülyalar əsasında qurulmuş ideya heç bir millət üçün, heç bir dövlət üçün fayda verməyib. Bugün regionda olan bütün bu bəlalar elə ondan irəli gəlir ki, belə bir eybəcər formada dünya görüşü özlərinə qurublar, özləri üçün düşmən obrazı yaradıblar konkret bir millət obrazında. Türklərə qarşı bəslədikləri bu ədavət, bu məntəqədə son 2 əsrdə müsəlmanlara qarşı bu törətdikləri, bu qədər bu qeyri-səmimi münasibət əslində bir millətin ideologiyası digər millətlərlə əl-ələ verib yaşamağa yönəlməlidir. O necə elə ideologiyadır ki, və biz onu örnəklə özümüzə götürürük ki, o gəlib deyir ki, gəl düşmən qonşu dövlətlərlə, qonşu millətlərlə, qonşu etnoslarla düşmənçilik edib, onların torpaqlarını götürüb, onu dövlət quraq mənə eləyək. Bunlar hamısı gətirib bugün tökülən qanlara gətirib çıxardır. Bugün bölgə ölkələri milyonlarla pul xərcləyir xarici diplomatiya sahəsində, silah-sürsat əldə eləməsində, nə bilim, bütün bax bu danışıqlardır, filanlardır, torpaqlar işğal olunub, 10 minlərlə insanlar qırılıb, hələ bundan öncə 100 minlərlə insanlar qırılıb, milyonlarla insan didərgin düşüb, ermənilərin özlərinin o soyqırım məsələ və s. Bütün bunlar hamısı qaynaqlanır həmən o ideologiyadan ki, burada səsləndi. Son 2 əsrdə onlar qurublar. Bu uğurlu ideologiya deyil və erməni millətinin heç özünə heç bir mənfəət verməyib. Ona görə ideologiya qurulanda ilk növbədə o millətin rifahı, millətin inkişafı, millətin xoş, yəni səadət içində yaşaması nəzərdə tutulmalıdır. Əslində din, siyasət, iqtisadiyyat, mədəniyyət, bunların hamısı bir vasitədirlər ki, insanlar xoşbəxt olsunlar. İslam və yaxud digər inanç sahibləri üçün digərlər. Ona görə deyilmi ki, o bir vasitə deyilmi ki, insanlar xoşbəxt olsunlar? Mədəniyyət onun üçün deyilmi? Siyasət onun üçün aparılmırmı, insan xoşbəxt olsun? Əgər bu aparılan siyasət, əgər qurulan iqtisadiyyat, əgər bu formalaşan o həmən məfkurə, ideya, ideologiyanı adlandıraq, o milli məfkurə insanların qanını tökürsə, insanları zəlalətə aparırsa, insanları məhvə aparırsa, həm bu dünyada rəzil vəziyyətə qoyursa, həm axirətdə məhvə doğru aparırsa, o deməli uğurlu bir konsepsiya deyil və bu konsepsiyanın düşünülməsində ilk növbədə yaşadığımız bu dünyada və bizim aqibətimizin xeyrə yönəlməsi, xoşbəxtliyə yönəlməsi, səadətə yönəlməsi düşünməlidir. Əgər biz elə bugün çox dar çərçivələrdə hansısa xülyalardan, hansısa belə mücərrəd, abstrakt bir şeylərdən, amma gözəl, populist məsələn fikirlər, filanlar zadlar, onda bizlə Hitlerin arasında bir o qədər də böyük fərq olmaz. Amma yox, əgər gerçəkliklərin nəzərə alınması, əgər doğrudan da qarşıya qoyulan məqsədlərə necə nail ola bilərik, nələr eləyə bilərik ki, bizim ölkəmiz, millətimiz, vətəndaşlarımız, bax, hər birimiz çıxdıq ətrafda yaşayan insanlar, küçədə gördüyümüz insanlar, özümüzlə daxil olmaqla necə biz rifah içində yaşayaq, xoşbəxt yaşayaq, gözəl yaşayaq, bizim o saadətimizə xidmət eləyən o konsepsiyalar ortaya qoyulursa, həmən o konsepsiyalara nail olmaq yolunda insan qanından da keçər, canından da keçər. Burada artıq o fitnə deyil, o yolda şəhid, o yolda yəni canlı qurban verən şəhid olur. Amma yox, hansısa bir mücərrəd aqibəti məlum olmayan, kimlərinsə nəfsi istəklərindən, kimlərinsə dar düşüncəliyindən, kimlərinsə hansısa hikayələrindən meydana gələn və insanları çaxnaşmaya, insanları qarşı durmalara sövq edən ideologiya heç zaman milli ideologiya sayıla bilməz. Əlbəttə, burada mən üzr istəyirəm hamımızdan, biraz bəlkə çox danışdım, milli ideologiyanın özünə gəlib çata bilmədim. Sadəcə olaraq bu bir balaca təhlil idi ki, bizim o Azərbaycançılıq dedikdə, əgər bizim respublikamız, dövlətimiz və burada yaşayan insanlar nəzərdə tutulursa, bunun da, bu millətin də, bu insanların da ideologiyası elə özlərinin və dövlətlərinin inkişafına yönəlməlidir. Əgər bu inkişafı, əgər bu firavan həyatı, xoşbəxt həyatı, xoşgüzaranı, rifahı, səadəti təmin eləmirsə, onda o ideologiya deyil və istər hansısa başqa bir millətlərin gördüyümüz millətlərin
qəbul elədiyi, yaşatdığı, çox inandığı, milyonlarla pul xərclədiyi, onların hamısı hansısa bir kənar qüvvələrin ortaya saldığı və onlardan alət kimi istifadə elədiyi bir ideyalardır. Ondan artıq bir şey deyil. Çox təəssüflər olsun ki, bax bu günləri ermənilərin də həyata keçirdiyi həmən o öz zamanında Osmanlı dövlətini parçalamaq üçün, Osmanlıları zərbə altına salmaq üçün Türkiyədə o zaman, yəni Osmanlı ərazisində və İranda yaşayan ermənilərdən, həmçinin Rusiya, Qafqazda yaşayan ermənilərdən bir alət kimi istifadə olunması üçün qurulmuş bir çirkin, eybəcər bir məfkurədir. Həmən məfkurəyə də çox təəssüflər olsun ki, bugünə kimi bax, inatkarlıqla tutub yaşayırlar. Və inatkarlıq məsələsinə gəldikdə, ideologiyada inatkarlıq əslində lazım deyil, şuurluluq lazımdır. O məsələdə ki, məsələn, lazım gəldikdə hansısa məsələdə kompromisə də getmək olar, lazım gəldi, amma əvvəlcədən düşünülmüş yol özünün axırı düz görsənilsin. Əgər axırı düz görsənilirsə, o istiqamətdə lazım gələndə inatkarlıq da olar, lazım gələndə təəssüb də olar, lazım gələndə kompromis də olar. Amma yolun axırı görsənmirsə, onda atdığımız addımlar elə bir kimsə gözümüzü bağlayıb harasa gedirik və elə getmək istəyirik. Bu lazımsız bir şeyə çevrilər və bugünkü dünya belə getmir. Yəni, Amerikanı Amerika eləyən, güc mərkəzlərini, Avropanı Avropa eləyən, güc mərkəzlərini və burada Yaponiyadan danışılır. Yaponiyanın özündə də çox böyük problemlər, yaşanan problemləri var, öz cəmiyyətinə uyğun olaraq. Düzdür, elmi sahədə tərəqqiyə nail olublar, texnoloji sahədə tərəqqiyə nail olublar, amma mən yekunlaşdıram sözünü. Ona görə də hər bir cəmiyyəti konkret olaraq öyrəndikdə onun nailiyyətləri ilə bərabər, onun uğursuzluqları, onun düçar olduğu problemlər də nəzərə almaq lazımdır. Və mənə elə gəlir ki, biz bugün yeni yaranmış bir cəmiyyət deyilik, özümüzə yeni bir şey kimi baxmayaq. Biraz öz kökümüzə də daha öncədən millətin formalaşmasında rol oynayan o elementlər, millətin formalaşmasında rol oynayan o fenomenlərə də nəzər salaq və lazım gəldikdə nələrsə islah edib öz gələcək saadətimiz üçün, xoşbəxtliyimiz üçün yönəldək. Mən çox təşəkkür edirəm diqqətinizə görə, minnətdarım.